Əsadlar alın, Naxçıvanda Nuh Peyğəmbərə heykəl qoyulub. Sizcə bu addımın atılması Naxçıvan ərazisində dini baxışlara necə təsir göstərəcək? Ümumiyyətlə, mən buna müsbət yanaşıram. Bir dinşünas alim kimi, İslamşünas alim kimi. Bilirsiniz, Naxçıvan o Naxçıvandır, Nəxşicəhandır, Azərbaycandır. Naxçıvanı Azərbaycandan ayırmaq olmaz. Doğrudur, Naxçıvan alimlər vətənidir, müqəddəs yerlərin vətənidir. Ulu Peyğəmbərin, Peyğəmbərə vəhy olunan, Allah tərəfindən vəhy olunan Quranda, Naxçıvanda olan Babək rayonunun ərazisində yerləşən Asəfkəf müqəddəs yaradgahı da oradadır. Bilirsinizmi? Nuhun gəmisi deyirlər, əfsanələr var. Nuhun gəmisi ilə o Peyğəmbər oraya gəlib. Yəni, Naxçıvanın, Naxçıvan torpağını, Naxçıvan məkanını müqəddəsləşdirmək üçün edilən bu addımlardır. Mən ona müsbət yanaşıram. Qoy dünya bilsin ki, Azərbaycanda Naxçıvan var, Naxçıvanda Nuh Peyğəmbərə heykəl qoyublar. Nuh Peyğəmbərə. Doğrudur, bu bütpərəsliyin əlamətidir. Amma müqəddəs insanların xatırlanması, insanların yaddaşına köçürülməsi, mən ona müsbət baxıram. Bir də ona görə müsbət baxıram ki, Azərbaycan multikultural məkandır dünya üzrə. Azərbaycan tolerant dözümlülük məkanıdır dünya üzrə. Və təsadüfü deyil ki, Naxçıvanlıların, yəni baş bilənlərin Nuh Peyğəmbərə orada heykəl qoymasına mən müsbət yanaşıram. Bütün dünyanın diqqət mərkəzi Naxçıvana, Azərbaycana yönələcəkdir. Bu, alqışlanmalı haldır. Azərbaycanda Məhəmməd Peyğəmbərə heykəl qoyulsaydı, bu tamam başqa cür qarşılanlardı. Sizcə buna səbəb nədir? Nuh Peyğəmbərin heykəl qoyulması o qədər də böyük səhvki səbəb olmadı, amma sözsüz ki, Məhəmməd Peyğəmbərin heykəli qoyulsaydı, tamam fərqli qarşılanlardı. Əvvələ mən sizə deyim ki, Məhəmməd Peyğəmbərin heykəli bəşər evladının qəlbindədir. Təkcə azərbaycanlıların, təkcə müsəlmanların deyil, bəşər evladının qəlbindədir Məhəmməd Peyğəmbərin heykəli. Çünki Məhəmməd Peyğəmbər Səudiyyə Ərəbistanında, İslamın tarixi vətənində qara ərəblər deyilər, bədəvi ərəblərdən onların vəhşi halda yaşayan o bədəvi ərəblərini insan, müsəlman, Allahın istəklisi edən məhz Məhəmməd Peyğəmbər olub İslam dinini yaratmaqla. Çünki İslama qədər Ərəbistanda yeni təzə anadan olan qız uşaqlarını diri-diri öldürürdülər, çaya atırdılar, bastırırdılar, yandırırdılar. Deyirlərdi ki, qız uşağı artıq ağızdır. Yəni, işləyən döylü, filan döylü. Yəni, belə vəhşi ərəbləri Ulu Peyğəmbər və onun yaratdığı İslam və onu İslamın əsasını təşkil edən müqəddəs Quran bax, belə sivilizasiya gətirib dünyaya. Təkcə müsəlman aləminə yox, dünyaya sivilizasiya gətirib. Ona görə də mən deyərdim ki, mən Qurana belə bir tərif vermişəm ki, İslam dininin əsasını təşkil edən Quran təkcə müsəlmanların deyil, dinindən, dilindən, milliyyətindən, irqindən, cinsindən, ha belə digər sosial mənsubiyyətlərindən asılı olmayaraq bəşər evladının müqəddəs dolusu kitabıdır. Təşəkkür edirəm.